Ukrayna Prezidenti Vladimir Zelenski, Kırım Tatar Türkü Rüstem Umerov'un Müdafiə Naziri təyin edilməsi barədə qərar verib. RTV xəbər verir ki, bu barədə TRT Haber məlumat yayıb. Keçmiş deputat Rüstem Umerov 2022-ci ilin sentyabrından Ukraynanın Dövlət Sərvət Fondunun rəhbəridir. Umerov'un Ukrayna üçün müharibə razılaşmalarında, xüsusilə Qara Dəniz taxıl təşəbbüsündə mühüm rola malik olduğu bildirilir. Qeyd edək ki, Zelenski bundan öncə sosial media hesabında Ukraynanın Müdafiə Naziri Aleksey Rezinkovun vəzifəsindən azad edildiyini açıqlamışdı.